Biri var idi, biri yox idi. Bir tülkü və dovşan var idi. Onlar qonşu idilər. Tülkünün evi buzdan, dovşanın evi isə taxtadan idi. Havalar isinir və tülkünün evi günəşin istisindən əriyirdi. Tülkü evindən qalan suya baxıb deyir. Vay, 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 belə olmaz. Özümə təzə ev tapmalıyam. Tülkü dovşanın evinə gəlib gecələmək üçün yalvarır. Ancaq evə girən kimi dovşanı çölə atır və qapını bağlayır. Bap, niyə ağlayırsan? Tülkü evimə girdi və məni öz evimdən qovdu. İndi tülküyə dərsini verərəm. Bap! Tülkü, çıx çölə. Dovşanın evini geri qaytar. Bap! Çıx get burdan, yoxsa evimdəki çomaq var. Alaram əlimə çomağı, çıxıb yaxşı döyərəm səni. İt bu sözdən çox qorxdu və qaçdı. Dovşan, niyə ağlayırsan? Tülkü evimə girdi və məni öz evimdən qovdu. Gəl dalımca, indi tülküyə dərsini verərəm. Tülkü, çıx çölə dovşanın evini geri qaytar. Çıx get burdan, yoxsa evimdə iki çomaq var, alaram əlimə çomağı. Çıxıb çırparam başına. Ayı bu sözdən çox qorxdu və qaçdı. Dovşan, niyə ağlayırsan? Tülkü evimə girdi və məni öz evimdən qovdu. İndi tülküyə dərsini verərəm. İt bacarmadı, ayı bacarmadı. Sən necə bacaracaqsan ki? Narahat olma, onu evdən çıxardaram mən. Kukkareku, tülkü, çıx çölə. Dovşanın evini geri qaytar. Əlimdə dəryaz var. Girərəm evə, səni peşman edərəm yoxsa. Tülkü dəryazı görüb qorxdu. Çıxıram, çıxıram, 5 dəqiqə gözlə. Kukkareku, tülkü, çıx çölə. Dovşanın evini geri qaytar. Əlimdə dəryaz var. Girərəm evə, səni peşman edərəm yoxsa. Üstümü geyinirəm. Horuz yenə təkrarladı. Kukkareku, tülkü, çıx çölə. Dovşanın evini geri qaytar. Əlimdə dəryaz var. Girərəm evə, səni peşman edərəm yoxsa. Tülkü qorxaraq qaçdı və dovşan yenidən öz evinin sahibi oldu. Biri var idi, biri yox idi. Bir pişiklə bir xoruz dostlaşaraq meşədəki evdə yaşayırdılar. Hər gün pişik ova çıxar, xoruz evdə sərgi sahman yaradardı. Günləri bir günü pişik adəti üzrə ova getmişdi. Xoruz evdə oturub pişiyin dönməsini gözləyirdi. Yaxınlıqdan keçən tülkü xoruzun banlamasını eşidib evə yaxınlaşdı. Ay pipi qan xoruz, gözləri mərcan xoruz. Noxud gətirdim sənə, pəncərədən çıx çölə, gəl yanıma can xoruz, ay canı məstan xoruz. Xoruz tülkünün sözlərinə inanıb pəncərədən çölə çıxdı. Bundan istifadə edən tülkü cəld xoruzu tutub qaçmağa başladı. Ay haray, kömək edin, tülkü oğurladı məni, ay haray.
Xoşbəxtlikdən pişik yaxınlıqda idi və səsi eşidərək cəld köməyə gəldi. Növbəti gün pişik evdən çıxanda xoruza dedi. Bax, ehtiyatlı ol, pəncərədən çölə çıxma, yoxsa hiləgər tülkü səni aparar yeyər, ha? Ay pipi, qan xoruz, gözləri mərcan xoruz, noxud gətirdim sənə, pəncərədən çıx çölə, gəl yanıma can xoruz, ay canı məstan xoruz. Xoruz pəncərəyə çıxmadı, bunu görən tülkü pəncərədən içəri noxud dənələri tulladı. Xoruz o dənələri yedi, tülkü dilləndi. Nə oldu? Niyə gəlmirsən? Bax, məndə noxud çoxdur, amma mən noxud yemirəm. Ona görə dedim, sənə bir xeyrim dəyər. Gəl, qorxma, gəl çıx pəncərəyə. Xoruz tülkünün sözlərinə inanıb pəncərədən çölə çıxdı. Bundan istifadə edən tülkü cəld xoruzu tutub qaçmağa başladı. Ay haray, kömək edin, tülkü oğurladı məni. Ay haray. Xoşbəxtlikdən pişik yaxınlıqda idi və səsi eşidərək cəld köməyə gəldi. Növbəti gün pişik evdən çıxanda xoruza dedi. Bax, bu dəfə mən yaxında olmayacam. Pəncərədən çölə çıxma, yoxsa hiləgər tülkü səni aparar yeyər, ha? Ay pipi, qan xoruz, gözləri mərcan xoruz, noxud gətirdim sənə, pəncərədən çıx çölə, gəl yanıma can xoruz, ay canı məstan xoruz. Ay mərcan xoruz, sənə yaxşı xəbərim var, bayaq burdan bir araba keçirdi. Arabanın içində kisələr var idi. Kisələrin də içi dolu buğda. Gözəl xəbər odur ki, kisələrdən biri deşilib və oradan yerə buğda tökülüb. Sən pəncərədən çölə çıx, mən də sənə yerini göstərim. Get, hamıdan qabaq o buğdaları sən ye. Xoruz tülkünün sözlərinə inanıb pəncərədən çölə çıxdı. Bundan istifadə edən tülkü cəld xoruzu tutub qaçmağa başladı. Bu səfər pişik uzaqda idi və xoruz nə qədər səs salsa da köməyinə yetişən olmadı. Pişik evə gəlib gördü ki, xoruz yoxdur. Anladı ki, tülkü xoruzu oğurlayıb. Pişik əlinə bir musiqi aləti götürüb tülkünün evinə getdi. Pəncərədən baxıb xoruzun içəridə olduğuna tam əmin olduqdan sonra pişik musiqi çalmağa başladı ki, xoruz tanış səsi eşidib pişiyin gəldiyindən xəbərdar olsun. Bax, açıram ayaqlarını, amma yerindən tərpənmə, onsuz səni heç kəs burada xilas etməyəcək. Dostum pişik də uzaqlardadır, odur ki, sakitcə dur. Tülkünün başı yemək hazırlamağa qarışmışdı. Fürsətdən istifadə edən xoruz cəld qapını açır və pişik dostunu götürüb oradan uzaqlaşır. Pişiklə xoruz dostluqlarını bundan sonra davam etdirirlər. Deyilənə görə, tülkü hadisədən sonra pişiklə xoruzun evinə bir də heç vaxt gəlməyib. Ayı balası yağlı iri bir pendir tapır. Amma onu heç cürə belə bilmirlər. Qorxurlar ki, birinə az, o birinə çox düşər.
yaxınlıqdan bir tülkü keçirdi. Onlara yaxınlaşıb deyir: "Niyə savaşırsınız? Verin mən bölüm." Onlar pendiri tülküyə verirlər. Tülkü pendiri bərabər olmayan iki hissəyə bölür. Biri o birindən böyükdür. Biri o birindən böyükdür. Dayanın, dayanın. Bu saat bərabərləşdirəcək. Tülkü onları sakitləşdirir. O böyük hissədən bir parça dişləyib yeyir. Ancaq bu dəfə həmin hissə o birindən kiçik olur. Tülkü pendir tikələrinə baxır. O yenə böyük pendir tikəsini dişləyir. Ayı balalar bu dəfə də narazı qaldılar. Tülkü hey dişləyir, dişləyir. Ayı balaları isə burunlarını gah bu, gah da bir tikə çevirib narazılıq edirlər. Tülkü isə pendirdən doyunca yeyir. Axırda iki balaca tikə qalır. Tülkü bu tikələri ayı balalarına verib deyir: "Alın, yeyin balalar. Az da olsa əsas odur ki, hissələr bərabərdir." Tülkü quyruğunu qaldırıb öz yolu ilə gedir. Ayı balalar isə tikələrə baxa-baxa qalır. Atalar düz deyib, tamahkarı yalançı aldadar. Nağılımız burada sona yetdi. Yeni videolar üçün kanala abunə olmağı unutmayın. Hələlik dostlar. Biri var idi, biri yox idi. Bir gün hiləgər tülkü yol ilə gedirdi. Birdən qarşısına oxluq çıxdı. Tülkü əyilib oxluğu götürdü və yoluna davam etdi. Gəlib bir evin qarşısına çıxdı. Tülkü qapını döyməyə başladı. "Kimdir?" "Mən tülkü bacıyam. İcazə verin, bu gecə sizdə qalım." "Özümüzə yer yoxdur, ay tülkü. Sən necə qonaq edək?" "Qalacaq yerim yoxdur. Gecələr meşədə canavarlar olur. Çox qorxuram. Mən çox yer tutmaram. Özüm oturacaqda uzanaram. Oxluğumu da sizin divar peçinin altına qoyaram." Tülkünü içəri buraxdılar. Tülkü dediyi kimi elədi. Özü oturacaqda uzandı, oxluğunu isə peçin altına qoydu. Gecə hər kəs yatarkən tülkü oyandı və öz oxluğunu peçin içərisinə atdı. Özü isə qayıdıb yatdı. "Oxluğumu tapa bilmirəm. Sizin evdə itib. Əvəzinə mənə toyuğu verin. Yoxsa çıxıb hər kəsə deyəcəm ki, siz oğrusunuz və oxluğumu oğurlamısınız." Ev yiyəsi çox qəzəbləndi. Ancaq ediləcək bir şey yox idi. Oğru kim adlar çıxmasın deyə toyuğu tülküyə verməli oldular. Tülkü toyuğu götürüb yola düzəldi. Az getdi, çox getdi. Gəlib bir başqa evin qabağına çıxdı. "Kimdir?" "Mən tülkü bacıyam. İcazə verin, bu gecə sizdə qalım. Qalacaq yerim yoxdur." "Özümüzə yer yoxdur, ay tülkü." "Gecələr meşədə canavarlar olur. Çox qorxuram. Mən çox yer tutmaram. Özüm oturacaqda uzanıram. Toyuğu da sizin divar peçinin altına qoyaram." Tülkünü içəri buraxdılar. Tülkü dediyi kimi elədi. Özü oturacaqda uzandı, toyuğu isə peçin altına qoydu. Gecə hər kəs yatarkən tülkü oyandı və toyuğu uddu. Özü isə qayıdıb yatdı. "Toyuğumu tapa bilmirəm. Sizin evdə itib. Əvəzə mənə qazınızı verin. Yoxsa çıxıb hər kəsə deyəcəm ki, siz oğrusunuz və toyuğumu oğurlamısınız." Ev yiyəsi toyuğu çox axtardı, amma tapa bilmədi. Məcbur qazı tülküyə verdilər. Tülkü qazı da götürüb yola düzəldi. Bütün günü gəzdi və axşama yaxın bir başqa evin qarşısına gəldi. Tülkü qapını döyməyə başladı. "Kimdir?" "Mən tülkü bacıyam. İcazə verin, bu gecə sizdə qalım." "Özümüzə yer yoxdur, ay tülkü. Sən necə qonaq edək?" "Qalacaq yerim yoxdur. Gecələr meşədə canavarlar olur. Çox qorxuram. Mən çox yer tutmaram. Özüm oturacaqda uzanaram. Qazı da sizin divar peçinin altına qoyaram." Tülkünü içəri buraxdılar. Tülkü dediyi kimi elədi. Özü oturacaqda uzandı, qazı isə peçin altına qoydu. Gecə hər kəs yatarkən tülkü oyandı və qazı uddu. "Qazı tapa bilmirəm. Sizin evdə itib. Əvəzində mənə qızınızı verin. Yoxsa çıxıb hər kəsə deyəcəm ki, siz oğrusunuz və qazımı oğurlamısınız." Ev yiyəsi anladı ki, tülkünün bir kələyi var. Odur ki, dilləndi: "Tülkü, sən çöldə gözlə. Biz qızımızla sağollaşaq. Sonra bir çuvala bağlayıb sənə verərik." Tülkü çölə çıxıb gözləməyə başladı. Ev yiyəsi 5 dəqiqə sonra əlində bir çuval gətirib gəldi. "Sən çuvalı indi açma, yoxsa qızım çıxan kimi evə qaçar.
Sen onu meşede açarsan ki geriye yolu tapabilmesin. Tülkü razılaşdı. Çuvalı götürüp getdi. Meşəlikdə çuvalı açmaq qərarına gəldi. Çuvalı təzəcə açmışdır ki, içərisində it çıxdı. Tülkü çox qorxdu və qaçmağa başladı. Güc bəla ilə özünü ağacın oyuğuna soxdu. Tülkü öz-özünə deyindi. Ayaqlarım qaçdı, gözlərim gördü. Burnum iylədi, qulaqlarım isə eşitdi. Bəs sən nə elədin, ay quyruq? Bir xeyrin yoxdur sənin. Çıxardıram səni çölə, qoy it qoparsın, aparsın. Mənə lazım deyilsən. Tülkü quyruğunu çölə çıxartdı. Bunu görən it quyruğundan yapışıb tülkünü dartaraq çölə çıxartdı və yaxşıca əzişdirdi. Bundan sonra bir də tülkünü o tərəflərdə görən olmadı. Deyilənə görə o indi çox peşmandır və yaxınlıqda olan insanlardan hər zaman qaçmağa çalışır. Nağılımız bu qədər, əziz uşaqlar. Kanala abunə olmağı unutmayın. Hələlik! Biri var idi, biri yox idi. Bir loğa tülkü var idi. Tülkü meşə ilə gedirdi. Qabağına ay çıxdı. Kobud yekə qarasan. Səni görüm yanasan. Mənə niyə belə deyirsən? Niyə belə deyirəm? Güzgüyə baxsan biləcəksən. Nəyi biləcəm? İyi becər olduğunu. Tülkü biraz getmişdi ki, qabağına dovşan çıxdı. Ay çək göz, yekə qulaq. Mənimlə sən? Burada səndən başqa kimsə var? Tülkü az getdi, çox getdi, bir kirpiyə rast gəldi. O ucadan gülməyə başladı. Kirpi təəccübləndi. Nəyə gülürsən? De, mən də gülüm. Ay yazıq, nəyə güləcəm? Əlbəttə sənə gülürəm. Mənim nəyimə gülürsən? Uzun burnuna, tikanlı paltarına. Kirpi bu sözə çox üzüldü. Tülkü isə yaxınlıqdakı çaya getdi. Salam tülkü nələ, necəsən? Necə olacam? Məndə xoş ovqat qoyursunuz ki. Sən nə cürətlə mənə salam verirsən? Axı sən iyi becərsən. Mən? Xeyr, anam dedi ki, mən çox gözələm. Ona elə gəlir, sən çox çirkinsən. Balıq üzüb getdi. Çay kənarında güclü külək əsirdi. Tülkü ağacın altında dincəlmək qərarına gəldi. Təzəcə yerini rahatlamışdı ki, külək daha bərk əsməyə başladı. Ağacın çürüyən nəhəng budağı tülkünün üstünə düşdü. Ayı köməyə gəldi. Dovşan tülkünün qopmuş quyruğunu gətirdi. Balıq tülkünü özünə gətirmək üçün üzünə su çilədi. Kirpi isə tülkünün quyruğunu sarıdı. Tülkü dostlarının canfəşanlığından çox utandı. Dostlar, bugün sizə çox lağ etdim. Məni bağışlayın. Baxın, ən gülməli vəziyyətdə elə mən qaldım. Loğu olmasaydım, bugünə qalmazdım. Biri var idi, biri yox idi. Kəndə yaxın çəməndə bir leylək və tülkü yaşayırdı. Onlar qonşu olduqlarına görə dostluq etməyə çalışardılar. Günlərin bir gün tülkü qonşusu leyləyə yeməyi dəvət etmək qərarına gəldi. Salam ay leylək bacı, səni bugün qonaq çağırmaq istəyirəm. Gəl oturaq, söhbət edək, birlikdə duz çörək kəsək. Tülkü bacı, əlbəttə gələrəm. Qonaq çağırdığın üçün təşəkkür edirəm. Leylək bu dəvəti qəbul edir. Tülkü hazırlıqlarını görür və axşam leylək qapını döyüb içəri keçir.
Leylək dayaz qabdan yemək çətinlik çəkir. Dimdik uzun olduğuna nə qədər çalışsa da yemək ağzına qoya bilmir. Tülkü iştahla dayaz qabından bütün yeməyi yeyib qurtarır. Nə olub, iştahın yoxdur deyəsən. Heç yeməyin dadına da baxmadın. Heyifdir, gərək onu da yeyim ki, xarab olmasın. Tülkü leyləyin qabağına qoyduğu yeməyi də götürüb yeyir. Bağışla, Leylək bacı. Sənə verəcəyim başqa heç nəyim yoxdur. Aç deyiləm, Tülkü bacı. Çağırdığın üçün təşəkkür edirəm. Sabah da sən bizə qonaq gələrsən. Tülkü məmnuniyyətlə dəvəti qəbul edir. İçəri keçəndə yeməyin iştah gətirən iyini hiss edir və süfrə arxasında oturur. Amma bu dəfə Leylək özünə uyğun qabda yemək qoymuşdu. Belə ki, boğazı çox dar olan uzun qablar Leyləyin dimdiyi üçün çox uyğun idi. Tülkü yeməyi yeməkdə çətinlik çəkir və nə qədər çalışsa da burnunu boğazı dar olan qaba yerləşdirə bilmir. Nə olub? İştahın yoxdur deyəsən. Heç yeməyin dadına da baxmadın. Tülkü qəzəblənir və qapını çırparaq Leyləyin evini tərk edir. O gündən sonra Leyləklə Tülkün dostluğu sona çatır. Tülkü gözəl bir parçadan torba tikmişdi. Tez-tez bu torbanı götürüb toyuqinlərinə hücum çəkər, yazıq toyuqları boğub torbasına doldurardı. Səliqə ilə qatlayıb yuvasında gizlətdiyi çox sevdiyi güllü torbanı götürdü. İyiləyib bağrına basdı. Bəh, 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 lap darıxdım toyuqlar üçün. Torbanı yenə doldurmaq vaxtı gəlib. Hoppanıb tülkü elə bir dimdik vurdu ki, şələ quyruğun huşu başından çıxdı. Tez olun fənələr, hamınız dimdikləyin bu yaramazı! Toyuqlar buna bən demişdi, öpürüşüb tülküyü bir-birə qoydular ki, gəl görəsən. Heç olmasa, torbam mən, torbamı, mənim güllü parçamı verin, nə olar? Verən deyiləm, bu parçadan toyuqlara don tikdirəcəm. Sizi görüm yanasız, yanasız oddanasız. Getdim toyuq ətinə, işim düşdü çətinə. Xoruz sanki qurd olmuş, toyuqlar da çox bilmiş. Aman, o güllü torbam, heyif o güllü parçam. Biri var idi, biri yox idi. Bir qoca ilə bir qar var idi. Günlərin birində qoca balıq tutmağa getdi. Buzlaşmış göldən çoxlu balıq tutdu.
yaxınlıqdan tülkü keçirdi. O fikirləşdi və qərara gəldi ki, özünü ölülüyü vurub yaşlı adamı aldatsın və balıqları yesin. Biraz qabağa gedib yolun ortasında uzandı. Qoca balıq dolu araba ilə evinə qaydırdı və yolda uzanmış tülkünü gördü. Arabadan düşüb tülküyə yaxınlaşdı. O tülküyə əli ilə nə qədər toxundusa da tülkü tərpənmədi. Qoca çox sevindi, çünki tülkünün dərisindən palto üçün gözəl boyunluq çıxardı. O tülkünü öz arabasına atdı və yoluna davam etdi. Tülkü qocanın başını yola qarışdığını görüb balıqları bir-bir ayağı ilə arabadan yerə tulladı və sonda özü də arabadan tullandı. Qoca evə gəlib sevincək qarıya dedi. Ay xanım, bax gör sənin üçün nələr gətirmişəm. Çoxlu balıq və palton üçün boyunluq çıxacaq tülkü dərisi. Qarı arabaya tərəf getdi və baxdı ki, araba bomboşdur. Nə tülkü var, nə də balıq. Qəzəbli şəkildə qocaya gəlib onun aldatdığını söyləyəndə qoca başa düşdü ki, bütün olanlar tülkünün hiləgərliyindən baş verir. Tülkü isə yaraqda bütün balıqları bir araya toplayıb yeməyə hazırlaşırdı. Yaxınlıqdan keçən canavar onun yanına gəldi. Tülkü bacı, görürəm balıq ovlamsan, mənə də ver biraz. Sən özün də ovlaya bilərsən, aşağıdakı göldə çoxlu balıq var. Mən balıq ovlaya bilmirəm axı. İndi dediklərimə qulaq as. Sən də bacaracaqsan. Gedirsən aşağıdakı gölə və orada deşikdən quyruğunu sallayırsan suya. Sonra isə deyirsən. Balaca və böyük balıqlar, gəlin quyruğuma. Amma yadda saxla mütləq. Balaca və böyük balıqlar deməlisən. Yoxsa ancaq böyük balıqlar yığılar quyruğuna və ağırlıqdan quyruğunu sudan çıxardanmarsan, ha? Çox sağ ol, tülkü bacı. Canavar gölün yanına gəlib quyruğunu suya saldı və balığın gəlməsini gözlədi. Tülkü isə yeməyini bitirdikdən sonra axmaq canavarın vəziyyətinə baxmaq üçün gölə gəldi. Canavar soyuqdan titrəyirdi. Necədir vəziyyət? Quyruğunu çıxart bir baxaq, balıq var ya yox? Quyruğunu sudan çıxartdı, ancaq orada balıq yox idi. Sənə öyrətdiklərimi əməl etməmsən? Balaca və böyük balıqlara deməmsən? Yo, deməmişəm. Niyə? Yadımdan çıxıb. Sən də yaman yaddaşsızsan. Yaxşı, sənə kömək edəcəm. Gəl birlikdə təkrarlayaq. Balaca və böyük balıqlar, gəlin quyruğuma. Böyük və böyük balıqlar, gəlin quyruğuma. Buzla, buzla, canavar quyruğu. Nə dedin, tülkü bacı? Mən sənə kömək etmək istəyirəm. Uf, bəs eləmədi. Çıxartmaq vaxtı deyilmi, tülkü bacı? Yox, hələ biraz da gözləmək lazımdır, tələsmə. Canavar soyuqdan titrəyir və quyruğunu çıxartmaq istəsə də tülkü hələ də olmaz deyib icazə vermir. Tülkü səhərə kimi canavarın yanında oturub quyruğunun buzlamasını gözlədi. Səhərə yaxın isə aradan çıxdı. Səhər canavar quyruğunu sudan nə qədər çıxartmaq istədisə də yerindən tərpədə bilmədi. Yəqin çoxlu iri balıqlar düşüb, ona görə də qaldıra bilmirəm quyruğumu. Yaxınlıqdan keçən qadınlar canavarı görüb çığırdılar. Qadınlar canavarın üzərinə hücum çəkib,
onu əllərindəki vedrələrlə vurmağa başladılar. Yazıq canavar quyruğu donduğu üçün sudan quyruğunu çıxara bilmirdi. Axırda buzlaşmış hissə qopdu və canavar qaçıb oradan uzaqlaşdı. Yaxşı tülkü, əlimə keçərsən. Tülkü bir evin yanından keçirdi və içərdən gələn yemək qoxusunu hiss edib evə daxil oldu. Ehtiyatsızlıqdan ayağı qazan qapağına ilişdi və qazanın içərisindəki yeməyə batdı. Qorxaraq cəld oradan uzaqlaşdı. Tülkü başını aşağı salıb biraz getdikdən sonra düz canavarın üzərinə çıxdı. Tülkü bacı, sən dediklərini etdim, amma başıma gəlməyən qalmadı. Bax, quyruğum qopdu, insanlar başımda vedrə sındırdı. Baş ağrısından pis gündəyəm. Canavar qardaş, demə, bu insanlar məni də pis günə qoydular. Bir bax, başım bədənim nə gündədir. Güclə canımı qurtara bilmişəm. Canavar tülküyə baxdı. Tülkünün bədəni doğrudan da pis vəziyyətdə idi. Canavarın tülküyə yazığı gəldi. Düz deyirmişsən, tülkü bacı. Yəqin bu vəziyyətdə gəzmək sənə əziyyət verir. Gəl, min belimə, aparım səni meşəyə. Bu insanlardan canımızı qurtaraq. Tülkü canavarın belinə mindi və yol gedə-gedə dudaqaltı söyləndi. Axmaq canavar hiləgər tülkünü aparır. Tülkü bacı eşitmədim, nəsə dedinmi sən? Deyirəm, cəsarətli canavar yazıq tülküyə kömək edir. Çox sağ ol, canavar qardaş. Düzdür, tülkü bacı, düz deyirsən.